daha o yerlərə bələd olan yox. Müəllif Vahid Çəmənlinin ifasında. Bu şeir Kəlbəcərli dostum Mail Adilova həsr olunur. Daha o yerlərə bələd olan yox. Daha o yerlərə bilet satan yox. O yerdə yolları o tələf basıb, dağını, düzünü naxələf basıb, üfüqdən üfüqə zəmisi yoxdur. Kimisi qaçqındır, kimisi yoxdur. Xırmanda dənini sovuran yoxdur. Köhnə dəyirmana su vuran yoxdur. Gəlmir, bir hənirti gəlmir qulağa. Dağ yamaçlarda çadır qurulmur. Gözəllər sənəklə emmir bulağa. Daha bulaqların suyu durulmur. Qartallar qıy vurmur orada daha. Gecələr sübhəcən ağlayır kaha. Soyuq bir gizilti kəsir canımdan. Qurulmur o yerdə toy mağarları. Azıb yollarını dağ cığırları. Düz gedir minillik kəndin yanından. Düz gedir minillik kəndin yanından.